Vətən müharibəsində göstərdiyi igidliklə adını tarixə yazan oğullarımızdan biri də Samux rayon sakini Allahverdi Babayevdir. Onu Şuşa fatihlərindən biri kimi də qələmə vermək olar. Çünki Allahverdi ağır Şuşa döyüşlərində birbaşa iştirak edib və Şuşanın işğaldan azad edilməsindən sonra düşmənin bura əks hücumlarından bax birinin qarşısını alarkən bura edilən əks hücumlardan ayağından güllə yarası alıb və Allahverdi elə ən böyük şücaətlərinə birini də bu zaman göstərir. Təsəvvür edin, yaralı halda qan itirməsinə baxmayaraq döyüş meydanında daha ağır yaralı olan hərbçi yoldaşına biganə qala bilməyib. Döyüş yoldaşı əsir düşməmək üçün Allahverdidən onu güllələməyini istəsə də Allahverdi çətinliklə də olsa onu oradan sağ çıxara bilib. Mən yaralanandan sonra bizim yanımıza minamiyot düşdü. Mən orada qaydanda belə düşdüm aşağı, gördüm ki bir də yaralı var. Bəs mən buna yaxınlaşdım ki belə qaldıram. Çənəsindən yaralanmışdı, bir də indi qarın nahiyəsindən yaralanmışdı. Forması baxdım ki, yəni qan olub. Bəs buna yaxınlaşdım ki, bəs vəziyyət nə tərdə mən səni çıxardacam burdan. Dedi ki, mən güllələ, mən əsir düşürüm. Dedim ki, yani sən güllələmərəm də, mən narahat olma, mən özüm səni çıxardaram burdan. Sənin evdə valideynləri səni gözləyir. Heç özüm də inanmırdım ki, yani mən onu oradan çıxarda bilərəm, hətta özümü də çıxarda bilərəm onu da. Prosto yani cəhd elədim də, ən azından ki, cəhd eləyim ki, yani biz buradan çıxa bilərik. Şükür olsun ki, elə mən onu götürdüm, çıxartdım döyüş mövqeyindən. Xeyli ağ gəlmişdik, gördüm bizim hərbi sanitarkamız gəlir. Hərbi sanitarka gəldi, saxlatdım, elə bizi gördülər, dayandılar. Bəs bunlara dedim ki, bəs belə-belə də bu ağır yaralıdır, bunu tez çıxartmaq lazımdır. Düşdülər, sağ olsunlar, kömək elədilər, mindirdik sanitarkaya. Mən də mindim bununla barabar. Bu məndən su istədi, dedim ki, sənə su olmaz da, sən bəs qan itirirsən, sudakı içdiyəcək, qan dayanmır da. Dedi ki, içməyəcəm, eləcə ağzımı yaxalayaram. Nəsə verdim, bir çıxurdum isti, sonra üzünə su vurdum, mən düşdüm. Mən düşdüm, nəsə elə sanitarka bunu apardı. Mən də orada dururam, qərar qəbul edə bilmirəm də, istəyirəm bir orada qalam, yenə gedəm orada, yaralılar olar da, bir şey yaralı olar. Qərar qəbul edə bilmirəm, mən çıxım, yoxsa gedim yaralılardan gətirim. Yəni, ola bilsin ki, yenə yaralımız olar. Nəsə o momentdə bir uşaq vardı, bir iki nəfər vardı. Bizim əsgərlərdən gəldilər ki, bəs sən çıxmalısın, sən özün yaralısan, sən qan itirirsən.